Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Ötən gecə Ermənistan Silahlı Qüvvələri Xocalı rayonunun Şuşa kənd istiqamətində döyüş mövqeylərinin yaradılması məqsədilə tikinti işləri həyata keçirməyə başlayıb. Haqqın azın verdiyi məlumata görə Azərbaycan Silahlı Qüvvələrinin bölmələri sözü gedən qanunsuz fəaliyyətin qarşısını almaq məqsədilə xəbərdarlıq atəş açıb. Rusiya sülh məramlı kontingentinin komandanlığı məsələ ilə bağlı məlumatlandırılıb. Məlumata görə bir saat sonra insident ərazisinə bir qrup sülh məramlı gedib. Bildirilir ki, Rusiya sülh məramlıları Ermənistan silahlı qüvvələrinin qanunsuz fəaliyyətini və görülən işləri dayandırmaq əvəzinə əksinə erməni dəstələrinin təhlükəsizliyini təmin edərək gecə saatlarında işin davam etdirilməsinə şərait yaradıblar. Deyəsən, yenidən maskalı günlərimizə geri dönəcək, belə ki, artıq Bakı Ağır Cinayətlər Məhkəməsi işçilərinə, eləcə də məhkəmə binasına daxil olan şəxslərin tibbi maskadan istifadə etməsini tapşırıb. Binaya maskasız daxil olmaq qadağan edilib. Bakı Ağır Cinayətlər Məhkəməsindən bildirilib ki, Azərbaycanda son günlər COVID-19 infeksiyasının yayılması ilə əlaqədar negativ dinamika müşahidə edilir. Ölkəmizin səhiyyə qurumları vətəndaşlarımıza qapalı məkanlarda tibbi maskalar maskaların taxılmasını, sosial məsafənin gözlənilməsini, təmasların azaldılmasını, respirator gigiyena qaydalarına əməl olunmasını təkidlə tövsiyə edir. Bakı Ağır Cinayətlər Məhkəməsi də bu tövsiyələrə uyğun olaraq eyni zamanda məhkəmə iclas zallarında sıxlıqla əlaqədar tibbi maskalardan istifadə etməyi məhkəmə istifadəçilərinə tövsiyə edir. Bakı Ağır Cinayətlər Məhkəməsinin rəhbərliyinin göstərişi ilə artıq bu gündən bütün məhkəmə istifadəçiləri maskadan istifadə etməyə məcburdur. Dövlət Təhlükəsizlik Xidməti və Ədliyyə Nazirliyi birgə əməliyyat keçirərək məhkumların cəzadan azad edilməsi üçün saxta elektron sənədlər hazırlayan şəxsləri həbs ediblər. Bunlar Sənan Mehdiyev, Etibar Mehdiyev və Vasif İsmayılovdur. Onlar Cinayət Məcəlləsinin 320.1, 272 2 və 294.3-cü maddələri ilə cinayət məsuliyyətinə cəlb ediliblər. Dövlət Təhlükəsizlik Xidməti və Ədliyyə Nazirliyinin birgə yaydığı məlumata görə, ölkəmizdə cinayətkarlığın bütün təzahürlərini, o cümlədən yeni təhlükəli növü olan kompüter sisteminə qanunsuz müdaxilə hallarını özündə ehtiva edən kiber cinayətkarlığa qarşı qəti mübarizə tədbirləri görülür və cəzanın labüdlüyü prinsipi təmin edilir. Məhkumların cəza çəkdikləri dövrdə həqiqi islah olunmaları, törətdikləri əməllərdən səmimi peşmanlıq hissi keçirmələri, zərər çəkmiş şəxslə barışığa nail olunması və dəymiş ziyanın aradan qaldırılması, həmin şəxslərin daha yüngül rejimli müəssisəyə keçirilməsi və cəzadan şərti olaraq vaxtından azad etmə institutunun tətbiqində əsas yaradan hallardır. Lakin bununla belə, hüquq mühafizə və məhkəmə orqanları tərəfindən tətbiq olunan bu humanist yanaşmadan sui-istifadə edilərək zərər çəkmiş şəxslərin adından saxta barışıq ərizələrinin tətbiq olunması cəzanın yüngülləşdirilməsi məqsədilə qeyri-qanuni hazırlanmış sənədlərin təqdim edilməsi halları müşahidə olunmaqdadır. Belə ki, ağır cinayət törətməsinə görə azadlıqdan məhrum etmə cəzasına məhkum edilmiş Elgün Hüseynovun cəzasının yüngülləşdirilməsi məqsədilə təqdim olunmuş zərər çəkmiş şəxsin hüquqi varisinin barışıq ərizəsi şübhə doğurduğundan Ədliyyə Nazirliyi tərəfindən araşdırılaraq belə bir razılığın əldə olunmadığı müvafiq sənədin kompüter proqramı vasitəsilə saxta yolla hazırlandığı müəyyən edilib. Həmin əməldə kiber cinayətin əlamətləri olduğundan materiallar aidiyyəti üzrə araşdırılması üçün Dövlət Təhlükəsizlik Xidmətinə təqdim edilib. Faktla bağlı başlanmış cinayət işinin istintaq zamanı müəyyən edilib ki, əvvəllər eyni cəza çəkmə müəssisəsində cəza çəkmiş Sənan Mehdiyev, Etibar Mehdiyev və Vasif İsmayılov azadlıqda olarkən cinayət əlaqəsinə girərək müxtəlif məhkumların sifarişi ilə bir sıra işlər üzrə zərər çəkmiş tərəflərin adından ziyanın ödənildiyi və barışığın olduğu barədə güya notariat qaydasında təsdiq olunmuş, üzərində QR kod yerləşdirilmiş saxta ərizələr hazırlamaqla bu sənədləri internetdə müvafiq rəsmi saytın interfeysinə bənzər həqiqi olmayan səhifə yaradaraq orada yerləşdirilməsini təmin etmiş və bununla da həmin ərizələr məhkəmə prosesləri zamanı rəsmi saytda yerləşdirilmiş və həqiqiliyi QR kodla təsdiq edilən sənədlər adı altında təqdim olunmuşdur.
DİTAX tərəfindən xüsusi əməliyyatla həbs edilmiş Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin sabiq naziri Səlim Müslümovun məhkəməsinin vaxtı məlum olub. Bakı Ağır Cinayətlər Məhkəməsində keçiriləcək məhkəmənin hazırlıq iclası avqustun 1-inə təyin edilib. İş hakim Faiq Gəniyevin icraatına verilib. Xatırladaq ki, Səlim Müslümov Cinayət Məcəlləsinin 308.2, 311.3.2 və 311.3.3-cü maddələri ilə ittiham olunur. O, məhkəmənin qərarı ilə həbs edilsə də səhhətindəki problemlərlə bağlı ev dustaqlığına buraxılıb. Milli Məclisin deputatı Tahir Kərimli seçicilərinin problemlərini həll edib onların müzakirəsini Milli Məclisdə apardıqdan sonra görünür, bekar qalıb ki, artıq Azərbaycan qadınlarının geyim keçiminə qarışmağa başlayıb. Belə ki, o deyib ki, Azərbaycan qadının xarakterimizə uyğun geyinməlidir. Deputatın tam olaraq nəyi nəzərdə tutduğunu bilməsəm də, açıqlamasını tam olaraq sizə təqdim edirəm. Belə ki, deputat deyib ki, Azərbaycan qadının xarakterimizə uyğun geyinməlidir. Nə açıq saçıq, nə də ki, hədsiz örtülü. O deyib ki, köhnə şəkilləri, hətta 200 il əvvəl çəkilən rəsim əsərlərinə baxanda analarımızın, bacılarımızın ümumiyyətlə Azərbaycan qadının necə yaxşı geyindiyini görmək olur. Orta Asiya qadınları isə, yəni Qazaxlar üzlərini örtmürlər, Özbəklər, Taciklər isə əksinə örtürlər. Yəni bu xalqların mentalitetləri fərqli olub, amma biz Qafqazlı, Azərbaycanlıyıq və burada türk dilli xalqlardan başqa digər xalqlar da yaşayır. Buna görə də Azərbaycanda vahid mentalitet formalaşıb. Azərbaycan mentalitetini Qafqaz məğrurluğu, İslam adətləri, xalqın tarixindən gələn köklü adətləri əmələ gətirib, deyə deputat bildirib. İranın Ali Dini rəhbəri Əli Xameyinin Zəngəzur dəhlizi ilə bağlı paylaşımı Güney Azərbaycanda narazılığa səbəb olub. İranın Azad İran Telegram kanalında verilən məlumata görə, İran saytlarının Xameyinin paylaşımına yaydığı səhifələrin şərh bölməsində sosial şəbəkə istifadəçiləri Ali Dini rəhbəri riyakarlıqda həqiqətləri təhrif etməkdə günahlandırıblar. Onlar Xameyinin Qarabağın qayıtmasına sevinirik ifadəsinin yanlış olduğunu bildirib. Onun Qarabağın Azərbaycan ordusu tərəfindən azad edilməsini etiraf etməyə dilinin gəlmədiyini bildiriblər. Bir çox sosial media fəalı Qarabağ öz-özünə qayıtmadı, Azərbaycan ordusunun igidliyi minlərlə şəhidin qanı bahasına geri qayıtdı. Azad edildi deyə Xameyini saxtakar adlandırıblar. Təbrizli fəallardan biri isə yazıb ki, əlbəttə siz məcburi sevinirsiniz 30 il boyunca Qarabağın azad edilməsinə heç bir yardım etmədiniz. Bunu edib hörmət qazana bilərdiniz. Ancaq İlham Əliyev və Ərdoğan bunu bacardılar. Bütün türklərin ürəyində yer qazandılar. Və sonda yolun 21-nə gözlənilən havaqda məlumatı diqqətinizə çatdıraraq Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti yağmursuz keçəcək, şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 22-25, gündüz 30-34, Bakıda gecə 22-24, gündüz 32-34 dərəcə isti olacaq. Atmosfer təzyiqi 755 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 60-65% olacaq. Azərbaycanın rayonlarında da əsasən hava yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq əraziləri qısa müddətli yağış yağacaq. Qərb küləyi əsəcək. Havanın temperaturu gecə 23-27, gündüz 34-39, dağlarda gecə 10-15, gündüz 23-28 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.